valideynlər, kənd ictimaiyyəti, şəhid ailələrin nümayəndələri, Göbək kəndi orta məktəbinin kollektivi, hər biri 3000 Azərbaycan şəhidinin timsalında sizin ziyarətinizə gəlmişdi. Bizim üçün böyük qürur verici bir addımdır. Hər dəfə şəhid ziyarətinə gedəndə sanki qanadlarım uçurub. Məcazi mənada ona görə ki, başımızı dik tutmağımızın səbəbkarları ziyarətinə gedirik. Və bizim üçün fəhrici hallardan biri də odur ki, sizin yadigarınız, yeganə balanız, Axan qardaşımız, Axan balamız həyata addımlarını atıb, məktəb hazırlıq qruplarında dərs fəaliyyətinə başlayıb. Biz ümid varıq ki, qəti şəkildə mənəlif ki, inşallah Axan balamız da vətəninə, yerinə, obasına, əslinə, nəslinə layiqli bir övlad, bütün Azərbaycanın xoşbəxt bir vətəndaşı olacaq. Bütün Azərbaycan şəhidləri o cümlədən Cilingir qardaşımız ruhları şaddır. Ona görə ki, Azərbaycan nəbədi və zəli torpaqları olan Qarabağ torpaqlarının bütün Azərbaycan torpaqlarına birləşdirilməsində fədakarcasına əmək veriblər. Qan töküblər, müqəddəs şəhadətə yüksəldiblər. Bütün şəhid ailələrinə, onların timsalında azad əmiyə xatirəbiyyə baş sağlam veririk. Bütün şəhidlərin, Zilingir qardaşımızın ruhu şad olsun. Qazilərimizə Allahdan şəfalar, can sağlığı diləyirik. Bugün bu ziyarətdə əməyə keçən hər kəsə şəhid ailələrinə, sizlərə çox böyük təşəkkür edirik ki, bu ziyarətin işıqlandırılmasında əziyyət çəkirsiniz. Bir daha bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirik. Allah rəhmət diləyirik. Ruhlar şad olsun. Dəyər verənlər varmışlar.